Ramiz Metiyev dövlətə meydan oxuyursa, o dərhal həbs olunmalıdır. Baş prokurorluq, Daxili İşlər Naziri, ümumilikdə dövlətin tərkəssizliyi orqanları hara baxır? Bu sualı ünvanlayan Abid Şərifovdur. Hər halda tanıdınız. Bu videomuzu bəyənin, paylaşın ki, daha çox insan bizi izləyə bilsin. Bəli, dəyərli həmvətənlər, artıq köhnələr də Ramiz Metiyevə qarşı səslərini qaldırırlar. Abid Şərifov bu gün mətbuat açıqlamasında həmin açıqlamanı biz Status TV-də ayrıca paylaşmışıq. Açıqlamasında dərhal Ramiz Mətevin həbsini tələb eləyir və bildirir ki, belə bir insan dövlətə meydan oxuyursa, gərək həbs olunsun. Hüquq mühafizə orqanları hara baxır? Maraqlıdır. Hüquq mühafizə orqanları hara baxır? Ramiz Mətev bu arada bu gün yeni bir məqalə ilə çıxış edib. O mətbuatı tənqid edib bilirsiz hansı mətbuatı bərbad günə qoyduğu mətbuatı deyib jurnalistlar düzgün işləmirlər. Hətta satın alma məsələsinə də toxunub bildirib ki, vicdanları olsaydı satılmazdılar. Əslində düz deyir. Vicdanı olan insan niyə bunlara satılsın ki? Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.